Salam dəyərli izləyicilər. Mən Bəhruz, YouTube kanalının sahibi. Sizə bu günləri yanımda olan fərqli bir dizaynla yataq dəsti tikilən parçanı təqdim edəcəm. Eni 2 metrə 20 santdır, rəng çıxmayan və tiftik etməyən. Sizə yaxından göstərirəm ki, əllə toxunuşda yumuşaq və tər götürməyən, tiftik etməyən bir məhsulu sizə təqdim edirəm dəyərli izləyicilər. Rayonlara çatdırmamız var. İstəsəniz sizin üçün rayonlara çatdıraq, Bakı ətrafına çatdıraq. Tikili vəziyyətdə tikə yataq dəstini sizə təqdim edim. Direktlərdə yazın ki, məhsul haqqında sizə ətraflı məlumat verim dəyərli izləyicilər. Çox gözəl məhsuldur. %100 təmiz pambıqdır. Eni 2 metrə 20 santdır. Videonu bəyəndinizsə kanala abunə olmayı, like etməyi unutmayın dostlar. Hər biriniz əgər video yararlı oldusa videonu bəyənəyin, zəhmət olmasa. Dəyərli izləyicilər, bunların 3 dənə rəngləri var. Sarı, iri krem, ağ, su yaşlı ilə yer bənövşəli olan gözəl dizaynlar sizə parçanı təqdim edirəm. Yaxından sizə bir-bir onların göstərim. Rənginə baxın. Çox gözəl, möhtəşəm rəngi var və rəngi çıxmayandır. Qırağında da yazısı var. Azərbaycan istehsalıdır. Ünvan Sədərək Ticarət Mərkəzi 4-dən 5 arası 7-ci korpus və sonra sizə su yaşılını təqdim edim. Gözəl və yumuşaqdır. Rəng çıxmır, uzun ömürlü və gedir. Alırsınız, məişəyi bilinməyən parçaları tikirsiniz, işlədirsiniz və sizi sonra rəngi çıxır, tiftik edir deyirsiniz. Hər kəs yerli mal alsın, xeyir vətənə qalsın. Parça almağa tələsməyin, dəst almağa tələsməyin, pulu cibinizdədir. Materiala baxın, sonra alın. Ünvan Sədərək Ticarət Mərkəzi 4 ilə 5-in arası 7-ci korpus. Sizi hər birinizi direktə yazmağınızı sizdən rica edirəm. Məhsul haqqında gözəl parçalardan sifariş edin. Eviniz gözəlləşsin dəyərli izləyicilər. %100 təmiz pambıqdır bunlar. Sonra dəyərli izləyicilər, baxın, bu məhsulu da sətinlə yanbayan qoyuram ki, bununla çox gözəl dekorla istifadə edə bilərsiniz. Yorğan üzü, balış üzü bundan, mələfəsi də bundan. Dəyərli izləyicilər, bunları yaxından da sizə təqdim edim. Baxın, gör nə gözəl parçalardır. 100% təmiz pambıqdır. Yəni bizi tanıyan tanıyır, tanımayan nə buyursun, ünvan Sədərək Ticarət Mərkəzinə yerində baxsın, parçanı alsın. Və çeşidlərimiz bir-birindən gözəl parçalarımız var. Hər birinizi bizim mağazaya gözləyirəm. Gələ bilməyənlər direktlərdə yazsın, sizə məhsul haqqında məlumat verim. Gələ bilməyənlər rayonlara çatdırmamız var. Ancaq ödənişlidir, qabaqcadan deyim. Sonra bir nəfərlik və iki nəfərlik yataq dəstləri tikilir bunlardan. 10 dəst alanlara, satış edənlər və yaxud ev üçün alanlar, cehiz yığanlara endirim edirik. Yaxşı endirim edirik dəyərli izləyicilər. Məhsullarımız çoxdur, çeşidlərimiz çoxdur. Məhsul haqqında çox şeylər danışmaq olar. Ancaq qısa sizə məlumat verirəm ki, bunlar dəqiq 100%li qarantiyeli məhsuldur. 100%li keyfiyyətlidir. Buyurub gəlib yerində yenə də təkrar edirəm, yerində baxa bilərsiniz. Ünvanımız da ki, demişəm, video çəkiliş demişəm, hardan gəlib hara mağaza 42-44-dür. Direktlərdə yazmağı unutmayın dəyərli izləyicilər. Hər birinizi gözləyirəm. Var olun, sağ olun ki, məni izləyirsiniz və bəyənirsiniz. Var olun. Allah sizləri qorusun. Sağ olun.